Rəhməli Ali Yahyayevun 20 may 2022-ci ildə həbs olunan Ağır Cinayət Məhkəməsinin qabağından həbs olunan Ali Yahyayevun inzibati həbsin ləğvi ilə əlaqəli apellyasiya məhkəməsində idi. Ağali ilk dəfə idi görürdü bu 12 gün ərzində, 13 gün ərzində. Ağali özü orada danışdı, həbs olunmaq fikirlərində danışdı. 22-ci polis bölməsində mən özüm də orada olmuşam, görmüşəm. Ağali orada heç bir şey olmamışdı. Məhkəmə ilə gətirilmişdi. Zibeydə Sadıqova vəkilliyi ilə məhkəməyə də çıxmışdı. Orada İmran Məmmədov, o bizim Kərimlidir, Elgiz. Yəni 3 nəfər adamdı 20 may günündə tutulan uşaqlardan. Məhkəmə baş verəndən sonra onlara deməli, inzibati həbs 30 sutka verəndən sonra uşaqlar məhkəmə zalından sakitcinə çıxarır. Yəni məhkəmənin o inzibati binasında heç bir şey olmayıb. Məhkəmə zalından çıxarılan kimi başlarına qara torba keçirilib, hamısında da eyni cür olub. Deməli, qardaşlarımız Süleyman Ələkbərov, Mail Kərimov danışdığı kimi eyni işgəncələrin bəlkə də ondan artığın Ağaliyə, Elgizə, İmrana veriblər. Təsəvvür götürün ki, başlarına torba keçirilib, hansı istiqamətə apardığını bilmirlər. Amma özləri DTX-ın danışıqlarından Ağaliyə deyib ki, belə başa düşdü ki, deyir ki, özlərini DTX əməkdaşları kimi təqdim edirlər. Halbuki biz dəfələrlə bilirik, o cünə dövlət təhlükəsizlik xidmətinə şər böhtan atdılar, hansı idarə atır biz onu bilmirik. Yəni ad çəkə bilmərik ki, məhz hansı idarədir. Amma dövlət təhlükəsizlik xidməti əməkdaşları kimi özlərini təqdim edirlər ki, biz ora yox, yəni bizim üsulumuz budur, biz bu cürlə vuruşuruq, biz bu cürlə döyürük insanları. Təsəvvür götürün, uşaqları aparıblar harasa, dəqiq bilmədim, panişen olub, yəni bağlı bir yer olub, nə arası olubsa, aparıblar ora, yerə səriblər, başlarında torba oğlu olan. Uşaqları döyüblər, dubinka ilə deyir, o qədər döyüblər ki, palazı çırpan kimi, əllərində dubinka ilə bütün bədənin üstündən ora-bura gediblər. Ağali deyir, sonra deyir, qaldırdılar, ayaq üstündə dayana bilmirdi. Ayaqları ilə uşaqların deməli arxa hissələrini vurublar. Uşaqları hədə qorxu gəliblər ki, biz sizi bitalarla zorlayacağı yox. Nə bilim, saqqallarını darçışdırıblar, söyüş söyüblər. Ağali orada elə deyir, gücüm çatdığı qədər, yəni taqətim çatdığı qədər etiraz edirdim ki, mən Nardaran hadisələrini yada salırlar o döyənlər. Ağali danışdırıcı deyir ki, mən Nardaranda olmamışam, Nardaranda iştirak eləməmişəm. Olmuşamsa, iştirak eləmişəmsə, həbsdə yatmışamsa da prezidentin əfvi ilə çıxmışam. Hətta prezidentin adını çəkməyinə baxmayaraq, deyirlər ki, əşi prezidentidir, yəni prezidentidir o adamlar söylər. Təsəvvür götürün ki, nə qədər harın insanlardır, mən yenə də deyirəm. Mən özüm şəxsən Ağali Yahyayevun bacısı Elnarə Paşayeva. Mən 22-ci polis bölməsinin qabağında olmuşam həmən o günü. Mən orada qardaşımla üzbəüz gedib görüşə bilməmişəm. Orada şahidlərimiz də var. Görüşə bilməmişəm. Necə ola bilər ki, kənardan keçən bir adam necə götürüb hansısa bir insanı əlin qolun qandalayıb aparıb başqa yerdə işgəncə verə bilər? Mənim qardaşım və biz özümüz Azərbaycan vətəndaşıyıq, Azərbaycan Respublikası vətəndaşıyıq, Azərbaycan Demokratik Respublikadır. Bunu eləyənlər əlviz qurusun, mən şəxsən deyirəm, amma mən bacıyım. Mən necə keçirdəcəyəm bu stresi, mənim qardaşım deyir ki, neçə gündür mən ağrılardan yata bilmirəm, bədəni bütün göm-göydür. Qardaşlardan İmran qardaş orada var, onların həmən o sutqalıqda olanlardan. Ümumiyyətlə deyir, yeriyə bilmir verilən işgəncələrdən. Ağali belə ancaq bənizi də ağarmışdı. Vəziyyəti görünürdü ki, yaxşı döyürdü. Taqətsizliyi üzündən dökülür. 12-13 gündür bunlar içəridədirlər. Bunlar hələ də deyir, bədənlərin, bədənimizdə deyir, iz var. Gözünün üzünə necə vurublarsa, üzünün üstündə şey olub. Qaysaq bağlamış. Deyir ki, o qaysağı deyir, təzəliyicə çıxartmışam bura gələndə. Belə zülüm olmaz, belə zülüm olmaz. Bu ölkənin adını niyə batırırsınız? Niyə məcbur edirsiniz ki, hansı bir erməni yansın, bizim müsahibəmizə baxsın, Azərbaycan Respublikası vətəndaşına olunan işgəncəyə baxsın, bizə gülsün ki, Azərbaycanı öz azərbaycanlısına bunu eləyir. Mən yenə də deyirəm, mən Allah Taalanın məhkəməsinə inanıram. Siz məni dinləyəcəksiniz, siz məni eşidəcəksiniz. Mənim qardaşıma və o biri qardaşlara işgəncə verən hamımız ki var sizə, Allahın məhkəməsindən qutara bilməyəcəksiniz. Bunu mən yəqin bilirəm. Burada sıyrılacaqsınız, burada çıxacaqsınız. Ağali gəlin məhkəmələri, biz inanmırdıq da olacaq. İnsaflıdır, insafsızdır, hakimlər özləri bilərlər. Hər kəsən öz elədiyinin altına imza çəkir. Onlar təzən qüvvədə saxladılar. Heç nə dedi, kömək eləyə bilmərəm. Ağalinin balası səhər evdə yuxudan durub, burnundan qan açılıb stresdən. Anam hələ də xəbərsizdir ki, bu cür nədir. O biri qardaşdan hələ anası, bacısı, yaxşı ki gəlmirlər, yaxşı ki bizim eşitdiklərimizi eşitmədilər ki, biz bilmirəm ki, mən bilməm, mənim kimi güclü adam, mən bilmirəm ki, mən onun stresini yaşaya bilməyəcəm ki, mənim qardaşıma o cür nə işgəncə veriblər. Niyə görə?
Niye görev? Vehhabi'ye bir işkence vermiyorlar. Şii'ye bir işkence vermiyorlar. Hansı bir insan devlette bir dine adam göstersin ki bizim Azerbaycan Cinayet Məcəlləsində böyle bir şey var ki Şii olmağına göre veya Vehhabi olmağına göre veya kime neyse göre onu işkence vermiyorlar. İşkence məgər devletin, konstitusion devletin, Respublikanın, Azerbaycan Respublikadır, demokratik Respublikadır. Necə siz ona işkence verə bilirsiniz ve işkenceni kanuni şekilde eləyə bilirsiniz ki, DTX-nın adını çekirsiniz, o cür mühtərəm bir qurumun hansı ki bizim təhlükəsizliyimizi qoruyur. Siz onun adını çekirsiniz, deyirsiniz ki, biz DTX-nın üsulu ilə işləyirik, biz, bu, bizim üsulumuz budur, biz insanları döyürük, başına torba keçirdərik. Siz, əhali sizi görməyib, biz de sizi görməmişik, amma Allah sizi görüb. Mən sizi Allahın məhkəməsinə bıraxıram.